qaz elə. O yaralı minə bilər. Yox, yox, yox. Heçdir, heçdir. Skor qayıtdığı için özün götür gəl. Vay, vay, vay. Zərər yoxdur vətən. İkinci Qarabağ müharibəsində Suqovşan istiqamətində yaralanmış qazimiz Ucar rayon sakini Fərəcov Elgün son günlərdə bir çox qazimiz kimi tibbi yardımın olmamasından, diqqət göstərilməməsindən, çətin durumlarında dəstək olmamasından şikayətçidir. Qazimizin ailəsi və qonşuları deyir ki, ən azı rayon rəhbərliyi bu yaralı qazilərimizi dövlət qayğısı ilə əhatə olunmalarına şərait yaratmalıdır. Qazimizin yaşadığı Ucar rayonunda qazimizin yaşadığı evdir. Dövlət köhnə dövlət binasıdır bu. Deməli Fərəcov nə idi familiyası adı? Fərəcov Elgün Həbiboğlu. Bax qazimizin yaşadığı yerdir Ucar rayonunda. Ucar rayonu Suqovşan istiqamətində gedən döyüşlərdə bu ağır yaralanıb ayağından qəlpə yarası alıb. Bak bu da evləridir. Bak bu da anamızdır. Qazimizin anasıdır. Bak bu da evlərin girişidir. PMK 7 tarixdir. TTK 7-1 ay. Bak bu vanifdir. Qazimizin yaşadığı bu ev bir otaqlı evdir. Ev demək olmaz da, yəni köhnə binadır. Dövlət binası olub. Burada Qarabağ qaçqınları, köçkünləri yaşayıb vaxt ikən. Məskunlaşıblar burada. Bunlar yaşayırlar indi burada. Onunla uşaq 5 dənə dəbbək. Ana, bəs bu müalicəsin harda olunur? Elə evdə qalır, burada qalır. Qardaş, hələ ki, hə. Bax, hələ ki burada olur. Hələ ki burada olur. Ev şəraitində müalicə olur. Bəli, özəl təmin. Heç kim baxmır. Heç kim eləmir. Heç kim. Belə şey olur. Heç kim baxıb eləmir. Mən sənə açqın deyim. Ha. Valla skoru zəng eləndə bir skoru gəlir. Ancaq qadəyə özün götür gəl. Bu yaralı yəsən, bu yaralı bir insan ayağın tərəfədə bilmir. Hardan gətirsən? Deyil olub ki, bir manat tapmamışam onu aparam. Özümüz aparmışıq. Qışqırıblar ki, yox, gətirin. Biz gedənmərik gətirin bura. Pul da tapmamışam. Allah bilir, məcburi deyə qoşuyam, o şeyə yalvarmışam. Aparıblar deyə qaz elə gücdən mindirmişik 3-4 adam. Onunla aparmışıq. Yeriyə bilmir. Yeriyə bilmir. Ayağın yerə basanmır axı. Bu adamın ayağı yox. Yox, buna 100% mütləqdir ki, müalicə lazımdır. Tam sağalana kimi. Bir ayağı işləyirdi. Həmən bu bursa ayağından da kəsib, ətindən kəsib, dərisindən kəsib bu bursa ayağını yapışdırıblar. Yəni, vabşəm onun yerimə qabiliyyəti yoxdur. Yox, yenə bir ayaq, bir ayaq gedirdi. O da yapışdırdıqları da, yəni hardasa demdə cavab. Yəni yaxşı elə bir ki, şey nəticə vermədi. Yaxşı nəticə vermədi. Ona görə də yəni bu ayağı bu yaralıdır. Bu bursa ayağından da kəsdilər. Bu bursa ayağına qoydular ki, bəlkə ona nəsə bir nəticə versin. O da nəticə vermədi. Belə yerdə xəstə olar. Belə bunu belə bunu bir otaq ayrılsın. Ayaq yolu içərisində olmaq şərti ilə hər bir şey bu adamın 100 metr ayaq yoluna gedib gəlməsi çətin məsələdir. Bu pləkənlər 2 dəfə burdan yıxılıb düşəndə. Belə şey olmaz. Bu qaz elə, o yaralı minə bilər. Yox, yox, heçdir, heçdir. Skor qayıtdığı için özün götür gəl. Vay, vay, vay. Zərər yoxdur, vətənimizin yoxdur. Onunla aparmaq olar. Bizim bundan xəbəri yoxdur. Baxmalıdır. Sənə bundan xəbəri yoxdur. 100% xəbəri yoxdur. Çünki bu formada ola bilməm. Həssiz adam, mən bizə baxan olur. Bu evə 10 nəfər insana. Baxın, bir dənə o uşaqdır. Bu da yaralı qaldı. Neçə dənə insan var burada? 10 nəfər yaşayır. Ailə üzvü 10 nəfər. 10 nəfər. Deməli, Elgünü çəkirəm, bax, qardaşım. Bu da evləri deyil, bir otaqlı. Elgün. Elgün, bax. Ayağı at görsət, qardaşım. Ayağı da at görsət, qardaşım. Əziyyət verdik, amma baxsın, qoy, inşallah. Can, qardaşım, başa dönərəm. Allah sənə şəfa versin, inşallah. Gözü üçün. Deməli, su qovuşan istiqamətində gedən döyüşlərdə olur. Ağdaya çalışacaq, su qovuşan. Elgün, Allah sənə şəfa versin. İnşallah, inşallah. Dövlətimiz də sənə yardım eləyər. Belə məsuliyyətsizlik eləyiblər, amma inşallah ki, yəqin dövlətimizin, prezidentimizin xəbəri yoxdur bu işdə.